En böyük namərdlik bilirsiniz nədir sizə deyim? En böyük namərdlik bu xüsusiyyətdir və o şeytanın xüsusiyyətidir. Adam var, dinə əməl eləyə bilmir, gücü çatmır. 100 hökmdən 30'una əməl eləyir, 70'də eləyə bilmir. Deyir ki, mən nöqsanlıyam, Allah məni bağışlasın, gücüm buna çatır. Allah bunun atasına rəhmət eləsin. Biri də var, eləyə bilmir əməl, eləyə bilmir. Biz sizinlə başlayır hökmü sual altına aparmağa. Həşim, kim dedi onu? Həşim, boş şeydir, elə deyil. Bax, o şeytanın gördüyü iş buydu. Şeytan səcdə eləyənmədi, kaş deyərdi ki, gücüm çatmadı, eləyənmədim. Dedi ki, yox, hökmə irad tutdu. Dedi ki, yox, o hökm səhv hökmdür. Din batildir, din səhvdir. Bəzi adam öz nəfsinə görə ora qədər gedir, çatır ki, dini başlayır inkar eləməyə. Və ona əməl eləyən insanlar ki, görür ondan güclüdürlər, başlayır onlara bilsən necə məsxərə eləmək. O var adamlardır da, boş bekar. O belə düşüncədir. Quran şeytanın misalı ilə Adəmin misalını belə deyir. Şeytan da günah elədi, Adəm də günah elədi. Şeytan gəldi, hökmün özünü sual altına apardı. Ay namərd, bacarmırsan, eləyə bilmirsən, eləmə. Day hökmə niyə əl atırsan ki, hökmün özünə irad tutursan? Adəm isə dedi ki, bacarmadım, yedim, səhv elədim, mənim gücüm çatmadı. Allah belə günahın yüzün bağışlasın, bu bir dənədən keçmir. Çünki sən dini gətirirsən öz nəfsüə uyğun, dinin özünü inkar edirsən. Buyurur ki, ulaikə humul kafiruna haqqa. Həqiqi kafirlər bunlardır.